İsveçrənin Cenevrə şəhərində Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında təhlükəsizliyə təminat məsələlərinə dair danışıqlar başlayıb. Danışıqların mərkəzində tərəflərin öz ərazilərindən kənardan nüvə silahının yerləşdirilməsi üçün mövcud olan bütün infrastrukturu ləğv etmək, mümkün təhlükəli vəziyyətlərin risklərini azaltmaq üçün hərbi planlaşdırma və təlimlər zamanı təmkinli davranmaq, həmçinin hər birinin təhlükəsizliyinə təsir edən addımlar atmamaqla bağlı öhdəliklər dayanır. Digər tərəfdən aydındır ki, Ukrayna məsələsində Avropa ilə Rusiya arasındakı coğrafiyada baş verən hadisələrlə bağlı rəsmi Moskva heç bir kompromisə getməyəcək. Rusiya MDB məkanını öz bölgəsi faktiki olaraq sayır və Amerikaya və eyni zamanda müxtəlif qətlərəsindəki qruplara, ailələrə və qüvvələrə bu bölgənin əldən çıxarılmasına cəhdlərə görə cavab verəcəkdir və imkan vermək istəməyəcək ki, Moskva MDB məkanında siyasi hakimiyyətləri dəyişsin və eyni zamanda hər hansı bir ölkə üzünü qərbə tərəf tamamilə belə deyək ki, artıq hüquqi NATO-ya və yaxud Avropa İttifaqına üz olsun. Rusiyanın de facto genişlənməsi ilə bağlı mütəmadi proqnozlar verən elmi tədqiqat mərkəzləri də Moskvanın 2022-ci ilin əvvəlindən Ukraynada möhkəmlənmə cəhdlərini istisna etmirlər. Xarici media isə yazır ki, Rusiya, Qazaxstan, Belarus, Kırım və Ukraynanın şərqi ilə bağlı qəti addımlar atacaq. Ümumiyyətlə, digər dövlətlər, onlar çox təəssüflər olsun ki, pressinglə həm Qərbdən, həm də Rusiyadan üzləşməkdədirlər. Və bu pressing ona gətirib çıxardır ki, bu xalqların və dövlətlərin maraqlarını əzib keçirlər. Bu xalqların və dövlətlərin maraqları qalır kənarda. Ukrayna hadisələrində biz nəyin şahid olduq? Biz gördük ki, Amerika və Rusiya bir-birinə mübarizə kontekstində faktiki olaraq Ukraynanı parçaladılar və bugün Ukrayna hələ də ərazi bütövlüyünü təmin edə bilmir. Və bəs o zaman beynəlxalq hüquq haradır, o zaman BMT nəyə lazımdır? Qazaxstanda olan hadisələr də bu məsələlərə bizi bir daha qayıtmağımıza sövq edir və belə bir sual çıxır ki, doğrudan da BMT Təhlükəsizlik Şurasının 5 dövləti dünyada sabitliyin deyil, dünyada xaosun əsas mərkəzi qüvvələridirlər. Qeyd edək ki, Rusiya təhlükəsizliyinə təminatla bağlı Amerika Birləşmiş Ştatları və NATO-ya təkliflərini təqdim edib. Yanvarın 12-sində Rusiya təmsilçiləri ilə NATO nümayəndələri arasında görüşün keçirilməsi planlaşdırılır.